gün batana, duyulsun bütün cahana. Başkentliğe tüken olan, dünyamızı kuran gelin. Gözün aydın Türk dünyası, gözlediğin Turan gelin. Doğuşundan at belinde, sevgi duası dilinde. Elinde keskin kılıcı, yüreğinde iman gelin. Gözün aydın Türk dünyası, gözlediğin Turan gelin. Gözlediğin Turan gelin. Toyların cebinde, savalanın eteğinde. Yeniden bozkır çölünde, gök çadırını kuran gelin. Gözün aydın Türk dünyası, gözlediğin Turan gelin. Gözlediğin Turan gelin. Doğuşundan at belinde, sevgi duası dilinde. Elinde keskin kılıcı, yüreğinde iman gelin. Gözün aydın Türk dünyası, gözlediğin Turan gelin. Sen müəllimlikdən başqa gizli işlərlə məşğulsan? Nə? Sənə bunu kim deyir? Məktəbdə uşaqlar danışır. Hansı uşaqlar bu? Sənin ortaqlarının. Sən heç kimə qulaq asma, bala. Oldu. Heç kim sənin atanı sənin kimi tanıya bilməz. O uşaqlarla da çox oturub durma. Qəm etmərəm, üstümə dərd gələ yığın-yığın.
senden güç kuvvet alır. Sevmekten doymadığın, sen aldığım nefesim, mənə məndən yaxınım. Əllərinə möhtacam, icazə ver, toxunum. Başını qoy dizimə, ay gözləri yoxulum. Nəfəsini hiss edim, mənim çiçək qoxulum. Gecə səninlə bitsin, günəş səninlə çıxsın. Sənə olan hislərim, çətin kitaba sıxsın. Sən dünyamsan. Sən olmasan, bu dünya könlümə yatmaz. Səni məndən ayırmağa, ayrılığın gücü çatmaz. Gah günəşsən, gülən kimi ürəyimdə dan sökülər. Gah gecəsən, sükutunda gözümdən yuxu tökülər. Sən dünyamsan, mənim dünyam sənin gözlərindən başlar. Yaz yağışı kimi safdır, yanağına axan yaşlar. Başını qoy sinəm üstə, dinlə ürəyimin səsin. Sənə olan hislərimi, mən deməyim, qoy o desin. Rusiyadan bəri yanımda olman heç təsadüf deyil. Təşkilat mənim bundan sonra mərkəzi binanı komitələşdirməyimi qəbul etdi. Bu həqiqətən də çox xoş xəbərdir. Sənin ağlın, dərrakın bizə çox lazım basit. Mərkəzi binada təşkilatın bizlə əsas koordinasiyasını yaxşı bacararsan. Müasir dövrdə yüksək texnologiyaya ehtiyacımız var. Sənə necə lazımdır, dəstək olacaq? Hər türkəri xatunun gücünə ehtiyac duyur. Bu, min illər öncə də belə idi, indi də belədir. Cadullum yer basmayıp geriye
gittim geriye. Başım baktı, evim taktı sevgilim. Başım baktı, evim taktı sevgilim. Evden çıkıp güyürende serbi boy boy. Sen neylesin? Hiç ne haber? Bana kal lan! Bana kal lan Türk kızı! Ya sen kurturdun mu? Beni zehirlemek istedin. Vurmasam kim elsin? Sen kendine suçsun. Ben seni böyle asal üsulla cezalandırmayacağım. Hakim çağırın. Deli hekimin. Sana kim dedi ki Hasan benim adamımdır? Çağ başı Allah'tır sen Ahmet. Hasan her şeyi danışıp inan Allah'a. İsmail'i kurban vermeli olsam da seni burada öldürürüm. Meydini de hiç kim tapabilmez. İsmail'i bırakacağım. Ama bir de karşıma çıkmağa cesaret eleme. Benim başka yüzümden karşılaşacaksınız. Onda sonraki pişmançılık fayda vermeyecek. Şirvan sakinleri ve şehrimizin qonaqları, sizleri şehrimizdə yerleşen güzel bir məkanla tanış etmək istəyirik. Uzun illərdir fəaliyyət göstərən Dərzi Ədalət Ateliyesi, Gülərüz, Mehriban Personalı, Peşəkar, Dünya standartlarına cavab verən xidməti ilə sizi heyran qoyacaqdır. Bura mənim yolum tez-tez düşür. Qısa bir müddətdə və çox keyfiyyətli mənə işlər verdilər. Burada hər qiymətə, hər növ parçalardan istədiyiniz stildə, üslubda geyimlərin tikilməsi, satışı mövcuddur. Ta 1971-ci ildən fəaliyyət göstərən ateliye Şirvan brendi sayılır. Gəlin, seçin. Öz zövqünüzə, cibinizə uyğun şərtlərlə yeni geyimlərin sahibi olmağa tələsin. Sifariş sayı çox olduqda qiymətlərdə güzəşlərimiz mövcuddur.
Dərzi Ədalət Ateliyesi. Tarixdən bu günə peşəkarlıq markası. Həsən Sabba, Əhməd Kəsrəvinin İraqdakı fəaliyyəti haqqında hər şey buradadır. Bura bax, vəziyyətin bu qədər gərgin olduğu halda sən Kərpüşə niyə gəldin? Mən hər şeyi öyrənib xırdalıqla sənə məlumat ötürə bilərdim. Təşkilatımızın buradakı və Güney Azərbaycandakı türkülərlə bağlı planları var. Ayrı-ayrı qruplarla bir neçə gizli görüşmələr olacaq. Yəni onsuz da mən İraqa gələcəkdim. Ona görə də sənlə görüşmək istədim. Elə buradan da İrana keçəcəm. Ehtiyatlı ol, qərib. Əhməd Kəsrəvi. Buradakı kütlərdən şərikdir. Mən heç. Amma sənin həyatın təhlükəyə girə bilər. Necə ki təhlükədədir? İkidin başı qalda gərə, İsmail. Mən Əhməd Kəsrəvinin PKK ilə əlaqəsini sübut eləməyə çalışıram. Biz onu həm rəsmi, həm də qeyri-rəsmi yollarla məğrib edəcək. Özün bilirsən ki, məsələ tək PKK deyil. Bilirəm. Gecak, Asala, Sepah, Əl-Mühabirat, hətta İzmirullah. Əhməd Kəsrəvi elə belə adamdır. Bölgədəki bütün terror ocaqları ilə əlaqəsi var. Biz Əhməd Kəsrəvi və onun arxasındakı güclə savaşaraq, əslində bölgədəki ümumi terrora qarşı mübarizə aparırıq. Mən indi başa düşürəm ki, başqa millətlər niyə türkləri bəyənmir? Bölgədəki terrorla mübarizədə yalnız ədalətli savaşı türklər aparır üçün. Elədir. Türkün savaşı, Turan ideyası, elə belə deyil. Biz məzlumun yanında, zalimin qarşısındayıq. Biz terroru, xaosu dəstəkləyənlərin düşmənləriyik. Çünki dünya ədaləti üçün savaşan biz türkləri Ulu Tanrı özü seçib. Thank you.
bir heykel huzurunu ölseydi, onları öldürebilirdi. Sabrele. Ahu niye gözlüyorsun? Səbirli ol. Bilirsən, mən istəyirəm ki, qərib daim mənim izimdə olduğunu düşünsün. Amma əslində, daim mən onu izləyəcəm. Ürəyim istədiyi vaxtı Qərib və onun komandasını məhv eləməyə hazıram. Sən çox eqoistsən, Əhməd. Qorxuram ki, axırda sənin bu eqon özünü məhv eləsin. Gidək. Dostlarımız bizi gözləyir. Ərbil hökumətinə çox da güvənmə. İstənilən an həm PKK həm də İraq Kürdistanı bizi qəribə sata bilər. Ya da ki, Türklərə. Mən nə kürtlərə, nə ərəblərə, nə də ermənilərə heç güvənmirəm. Mən ancaq təşkilatımıza və onu var edən amallara güvənirəm. Heyrət edirəm, Sözlər və Əhməd ağa. Niyə, nə olub ki? Sənin işin gücün həmşə pul olur. Qardaşın da, sən də həmşə hər şeyi pula satmağa inanmışsın. İndi Əhməd ağa, nə baş verdi ki, sən idiyolog oldun? Sən məni hələ yaxşı tanımasan. Məncə, Əhməd, sən özündən və planlarına başqa şeyə sadiq deyirsən. Hətta şeytan da sənin yanında şəhid qalar.